Bizimlə qarşılaşacaqlarına ümid etməyənlər, bizə mələklər endirilməli, yaxud biz Rəbbimizi görməliyik dedilər. Həqiqətən onlar özləri barəsində təkəbbürə qapıldılar və azğınlaşıb həddi çox aşdılar. Mələkləri görəcəkləri gün, həmin gün günahçılara heç bir müjdə olmaz. Mələklər onlara: "Sizə şad xəbər eşitmək haramdır" deyərlər. Onların etdikləri hər hansı bir yaxşı əməli Biz kəsdən dağınıq zərrələrə döndərərək qiyməti olmaz. O gün cənnət əhlinin qalacağı yer daha yaxşı, istirahət edəcəyi yer daha gözəl olacaqdır. Göyün ağ buludla parçalanacağı, mələklərin bölük-bölük yerə indiriləcəyi gün. O gün həqiqi hökmranlıq, mülk ancaq Rəhmana məxsusdur. O kafirlər üçün isə çətin bir gün olacaqdır. O gün zalim Peşmançılıqdan əllərini çeynəyib deyəcəkdir. Caş ki mən peyğəmbər vasitəsilə doğru bir yol tutaydım. Vay halıma, caş filankəsi özümə dost etməyəydim. Andolsun ki Quran mənə gəldikdən sonra məni ondan o saptdırdı. Şeytan insanı yoldan çıxartdıqdan, bəlayə saldıqdan sonra yalqız buraxar, zəlil, rüsvay edər. Peyğəmbər də ey Rəbbim, həqiqətən qövmim bu Quranı tərk etmişdi, deyəcək. Ya Rəsulum Eləcə də hər peyğəmbər üçün günahçılardan bir düşmən etmişlik. Rəbbinin sənə bir rəhbər, bir mädədətkar olması kifayət edər. Kafirlər Qur'an ona bütöv bir dəfəlik endirilməli idi dedilər. Sənin ürəyinə səbat, qətiyyət vermək üçün biz onu ayə-ayə, tədriclə nazil etdik. Sənin yanına gəlib elə bir məsəl çəkməzlər ki, biz sənə onun doğrusunu və izahatca daha yaxşısını gətirməyəyik. Onlar cəhənnəmə üzü üstə sürüklənib gətiriləcək kəslərdir. Onlar ən pis yerdə olan, ən çox yoldan azan kimsələrdir. Həqiqətən biz Musa'ya kitab verdik və qardaşı Harunu da ona vəzir etdik və dedik: "Ayələrimizi yalan hesab etmiş bir tayfanın yanına gedin. Sonra biz onları suda batırmaqla düşbütün məhv etdik. Biz Nuh qövmnü də peyğəmbərlərimizi təşkib etdikləri vaxt suda boğduq və onları insanlar üçün bir ibrət dərs etdik. Biz zalımlar üçün də şiddətli bir əzab hazırlamışıq. Biz Adı da, Semudu da, Rəsəhlini də Həmçinin onların arasında olan bir çox nəsilləri də yerlə yeksan etdik. Biz onların hər biri üçün cürbəcür məsəllər çəkdik, amma öyük nəsihətlərimizə qulaq asmadığına görə onları yerli dibli yox etdik. Fəlakət yağışı yağmış, şəhərə gəlib çatmışdılar. Məgər onu görmədilərmi? Xeyr, onlar öldükləkdən sonra yenidən dirilməyə inanmırlar. Onlar səni gördükdə ancaq məskəriyə qoyur. Ve belə değiller. Allah'ın peygamber gönderdiği şahs budur mu? Eğer biz səbir göstermeseydik, az qala bizi tanrılarımıza tapınmaktan saptırmıştı. Onlar ezabı gördükdə, hak yoldan kimin daha çok azlığını bilecekler. Ya Resulüm, nefsini özüne tanrı edeni gördün mü? Onun vekili sen mi olacaksan? Yoksa ile cüman edirsen ki, onların əksəriyyəti sözü eşidəcək və ya fikirləşəcək, onlar heyvan kimidirlər. Bəlkə ondan daha çox zəlalət yolundadılar. Məyyar Rəbbinin kölgəni necə uzatdığını görmürsənmi? Əgər istəsəydi, onu daim öz yerində saxlayardı. Sonra biz günəşi kölgəyə bir əlamət etdik. Sonra onu, kölgəni günəşin yüksəlməsi ilə yavaş-yavaş özümüzə tərəf çəkdik. Sizin üçün gecəni örtük, yuxunu rahatlıq yaradan, gündüzü də həyat, iş, fəaliyyət vaxtı yaradan odur küləkləri rəhmətə önündə müjdəsi olaraq göndərən də odur. Biz göydən tər təmiz su endirdik ki, onunla ölü bir yerə can verək, yaratdığımız heyvanları və bir çox insanları sirab edək. And olsun ki, yada salsınlar deyə biz həmin suyu onların arasında paylaştırdıq. Bununla belə insanların əksəriyyəti nankörlükdən başqa bir şey etmədi. Ya Rəsulum, əgər istəsəydik hər məmləkətə qorxudan bir peyğəmbər göndərərdik. Lakin səni ya Rəsulum ən böyük şərəfə nail edib bütün bəşəriyyətə peyğəmbər göndərdik. Kafirlərə itahat etmə və onlara qarşı Quranla böyük bir cihad et. Birinin suyu çox şirin, digərininkisi isə olduqca şor. Acı olan iki dənizi qovuşdıran, aralarında maniyə və keçilməz səd qoyan odur. İnsanları sudan, nütfədən yaradan, onları əsl qohum, qan qohumu və sonradan qohum edən odur. Rəbbin hər şeyə qadirdir. Belə olduğu təqdirdə müşriklər Allahı qoyub özlərinə nə xeyir, nə də zərər verə bilənlərə ibadət edirlər. Kafir özünün haqq olan Rəbbinə arxa çevirər. Ya Rəsulum, biz səni yalnız müjdə verən və qorxudan bir peyğəmbər olaraq göndərdik. Dey: Mən sizdən buna görə heç bir muzd istəmirəm. Ancaq Rəbbinə tərəf doğru yol tapmaq diləyən kimsələr istəyirəm. Ölməz, həmişə diri olan Allah'a bel bağla və onu həm sənə ilə təqdis et. Öz bəndələrinin günahlarından xəbərdar olması kifayət edər. O, göyləri, yeri və onların arasındakıları 6 günə xalq edən, sonra ərşi yaradı, ona hakim olan Rəhmandır. Bunu bilbiləndən xəbər al. Onlara Rəhmana səcdə edin deyildiyi zaman onlar: "Rəhman nədir? Bizə əmr etdiyin şeyə səcdəm edəcəyik" deyə cavab verərlər. Bu onların nifrətini daha da artırar. Səmada bürcülər yaradan, orada bir çıraq Günəş və nurlu ay vücuda gətirən Allah nə qədər uludur. Yadə salmaq və şükr etmək istəyənlər üçün gecəni və gündüzü bir-birinin ardınca gətirən də odur. Rəhmanın əsl bəndələri o kəslərdir ki, onlar yer üzündə təvazökarlıqla gezər. Cahillər onlara söz atdıqları zaman onları incitməmək üçün salam deyərlər. Onlar gecəni Rəbbi üçün səcdə və qiyam namazı içində keçirəllər. Və belə deyirlər: Ey Rəbbimiz, Cəhənnəm əzabını bizdən sovuşdur. Şübhəsiz ki, onun əzabı həmişəlikdir. Doğurdan da o, nə pis məskən, nə pis yerdir. Onlar xəjrədikdə nə israfçılıq, nə də xəsislik edər. Bu ikisinin arasında orta bir yol tutallar. Onlar Allahla yanaşı başqa bir tanrıya ibadət etməzlər. Allahın haram buyurduğu cana nahaq yerə qıymas, zinə etməzlər. Hər kəs bunu etsə, cəzasını çəkər. Qiyamət günü onun əzabı qat-qat olar və o, əzab içində zəliy olub əbədi qalar. Ancaq tövbə edib iman gətirən və yaxşı işlər görənlərdən başqa, Allah onların pis əməllərini yaxşı əməllərə çevirər. Allah bağışlayandır, rəhmdəndir. Hər kəs tövbə edib yaxşı iş görsə, o şübhəsiz ki, Allaha tərəf yaxşı bir dönüşlə dönər. O kəslər ki, yalan yerə şahidlik etməz. Faydasız bir şeylə rastlaşdıqları zaman onlardan üz çevirib vüqarla keçər. O kəsler ki, Rəbbinin ayələri zikr olunduğu vaxt özünü onlara qarşı kər və kör kimi aparmaz. Və o kəsler ki, ey Rəbbimiz, bizə zəvcələrimizdən və uşaqlarımızdan gözümüzün işığı olacaq övladlar efsan buyur və bizi müttəqilərə imam etdiyərlər. Məhz belələri səbir etdiklərinə görə cənnət guşəsi Cənnətdəki yüksək məqamlardan biri ilə mükafatlandırılacaq. Orda ehtiramla, salamla qarşılanacaqlar. Onlar orda əbədi qalacaqlar. O, nə gözəl mənzil, nə yaxşı iqamətqahtdır. Ya Rəsulum de.